Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda satılan Kiyev layihəli iki otaqlı mənzilimizi təqdim edirəm. Mənzilimiz yerləşir Hövsan qəsəbəsində, İdman kompleksinə yaxın, 9 mərtəbəli binanın 6-cı mərtəbəsində. Mənzilimiz orta bloklu, qlavoy deyil. Bura bizim qonaq otağımız. Bura bizim dəhlizimiz. İstilik sistemi mərkəzidir. Lift yeni liftdir, abad məhəllədir. Bura bizim yataq otağımız. Hamam. Sanitar qovşaq. Bura qladovkadır, artıq əşyalar yığmaq üçün. Daxil olaraq mətbəxə. Bura isə bizim mətbəximiz. Mətbəxlə balkon arası açılıb. Mətbəximiz böyüdülüb. Burada açıq balkon saxlanılıb balaca. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi İdman kompleksinə yaxın 9 mərtəbəli binanın 6-cı mərtəbəsində Kiyev layihəli 2 otaqlı mənzilimiz satılır. Mənzilimiz orta bloklu, qlavoy deyil, abad məhəllədir, lift yenidir. Laminat olan hissələrin ayaq altı hamısı laminatın altı poldur. İstilik sistemi mərkəzidir. Hal-hazırda evdə yaşayış var. Son qiymət evə baxdıqdan sonra.